başımıza getmirsən balıq işinə? Gör qardaşım sən abi, həmən balıq yiyir hə? Balıq başqa balıqdır. Bunun içində bu sən nələr var? Nələr? Qır, qızıl, oğul. Bir dəqiqə ki sən açım ağzını. Pulunuz varsa verin, sizə də alın. Balığın içindən çıxan qızıl satırıq gedirik başqa yerdə qalmaq. Arxı hoplanmamış. Hara hop deyirsən, hə? Möcüzə! Bu balığı alanda yer üzümə də pul verərdim də. Dəlməndir! Baldız serialı. Şənbə günü 18:50-də ARB-də.